Azərbaycan Respublikası Gənclər Fondunun Əmək və Əhalinin Sosial Müdafiəsi, Təhsil, Gənclər və İdman Nazirliklərinin və Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin təşəbbüsü ilə yüzlərlə gəncin və bütün könüllü təşkilatların təmsil olunduğu Azərbaycan könüllülərinin həmrəylik festivalı keçirilib. Bakı Konqres Mərkəzinin foyesində ölkəmizdə könüllülük hərəkatına dair stendlər quraşdırılıb. 70-ə də şirkətin iştirakı ilə əmək yarmarkası təşkil olunub. Festival çərçivəsində həmçinin Bakı Konqres Mərkəzinin foyesində oyun, əyləncə və intellektual zonalar yaradılıb, gənclər arasında müxtəlif maraqlı oyunlar və müsabiqələr keçirilib. Fərqlənənlər qiymətli hədiyyələrlə mükafatlandırılıblar.